Zaur Garibovli ile siyasi reaksiya. Hər vaxtınız xeyir əziz dostlar, dəyərli izləyicilər, Reaksiya TV-nin efirində siyasi reaksiya verilişinin növbəti buraxılışıdır və öncədən hamınızdan xahiş edirəm ki, yayımımızı YouTube-da bəyənib paylaşın ki, daha çox şəxs tərəfindən izlənilə bilsin. Dünəndən ölkənin gündəmini məlum video, az yaşlı yeniyetmələrin məlum videoları tutub, bizim də onun görüntülərini əlbəttə göstərməyəcəyik, çünki bu görüntülərə baxmaq belə çox əzablı bir prosesdir. Problem kimdədir? Problem hardadır? Ailədədir mi? Təhsildədir mi? Cəmiyyətdədir mi? Hardadır problem? Biz əsasən bu günləri bu mövzu ətrafında bir mövzunu müzakirə edəcəyik. Ümid Partiyasının sədri İqbal Ağazadə ilə hər vaxtınız xeyir İqbal bəyə xoş gördük. Dəyərli izləyicilər, əziz dostlar, niyə İqbal Ağazadə ilə bu mövzunu müzakirə edirik? Çünki bir neçə gün bundan öncə sosial şəbəkədə qarşıma çıxdı ki, İqbal bəyin bir paylaşımı vardı. Ümid Partiyası Azərbaycan təhsil sisteminin yenidən qurulması ilə bağlı təkliflə çıxış eləyib və orada çox ciddi təkliflər irəli sürülür təhsil sisteminin yenilənməsi ilə bağlı. Ona görə İqbal bəydən xahiş etdik ki, bu mövzunu onunla müzakirə edək. İqbal bəy, yəqin siz də izləmişsiniz məlum video. Necə izlədiniz o görüntüləri? Hər halda xoş görüntülər deyil. Ağır. Cəmiyyət üçün də, ailə üçün də, yeniyetmələrin özü üçün də ağır bir videodur. Mənəvi yükü çox ağır olan bir videodur. Amma həyatımızın gerçəkliyi. Və bu, faktik olaraq sosial şəbəkələrə sızan bir materialdır. Sızmayan onlarla gün ərzində, məktəblərdə və həyatımızda belə hadisələr baş verir. Və təəssüf ki, nə cəmiyyət, nə ailələr bu prosesin qarşısını ala bilmirlər. Qarşısını ala bilməməyin nədənləri haqqında geniş danışmaq mümkündür. Çox təəssüf edirəm, sosial şəbəkələrdə videodan sonra eyni aqressivliyi də cəmiyyətin özü nümayiş etdirdi. Bir aqressivliyi digər aqressivliklə durdurmaq mümkün deyil. Və bütün aqressivliklərin hamısı nəticə itibarilə növbət aqressivlikləri doğuracaq. Heç vaxt cinayətkarı cinayət törədərək cəza vermirlər. Cinayətə hüquqla cavab verirlər. Bizdə isə sosial şəbəkələrdə analoji olaraq elə bu cinayətə adekvat olan, mən bunu doğrudan da cinayət hesab edirəm. Göstərməyin o görüntü. Bu cinayətə adekvat olaraq başını qırxmaq, ən ağır cəzalar vermək, onun özünün başına o işi gətirmək və s. kimi kifayət qədər dırnaq arası təkliflər vardır. Haqlı deyil mi cəmiyyət? Haqlı deyil, haqlı deyil. Bu, yanlış bir tərbiyənin nəticəsində ortaya çıxır və özəlliklə də valideyn tərbiyəsinin, ailə tərbiyəsinin yanlışlığı ilə ortaya çıxır. Məktəbi bu qədər yükləmək mümkün deyil və çox təəssüf ki, axtarırlar harada baş verib. Sinifdə baş verdi, ya məktəbin həyatında baş verdi, ya binanın qarşısında baş verdi. Bu nəyi dəyişir ki? Və məktəbdə tutaq ki, baş vermiş olsaydı, məktəbdə müəllim uşağın yanında növbətçi dayanmır ki, 45 dəqiqəlik dərsin deyir, çıxır gedirsin, rəhbər də gün ərzində bir dəfə ya təmasda olur, ya olmur. Məktəb tədris verən yerdir daha çox. Tərbiyə edən yeri insanları ailədə. Ailədə hansı xətlər cızılırsa, ailədə hansı xüsusiyyətlər, tərbiyə metodları işləyirsə, cəmiyyətdə uşaq ondan götürür və yaxud da biraz ona yaxınlaşır, orada özünü ictimai cəhətdən tərbiyələndirə bilir. Amma tərbiyənin əsasını ailə təşkil edir, məktəb təşkil edir. Çox təəssüflər olsun ki, biz Sovet dövrəmindəki kimi məktəbi sırf tərbiyələndirici bir yer olaraq qiymətləndiririk və hesab edirik ki, hər şey məktəbdə olmalıdır. Məktəbdə mən müəllim işləyirəm fərz edək, 45 dəqiqəlik dərsimi dedim, getdim. Və onun içərisində bir dəfə sakit durun, qışqırmayın, olmaz. Ya xarizmasından, ya sərtliyindən və yaxud da bir başqa xüsusiyyətlə uyğun olaraq şagirdlər özlərini yaxşı apardılar. Bu ki, auditoriyadan çıxdı, bunun ailədə qazandığı təməl tərbiyə prinsipləri var. O təməl tərbiyə prinsiplərinin üzərində də uşaqlar tənəffüsdə və yaxud da məktəbdən kənar və yaxud da elə dərsin özündə davranışlarını müəyyən edir.
Bax, ailədə qoyulan təməl prinsiplər var ki, bu ailə prinsipləri də indi çox təəssüflər olsun ki, yavaş-yavaş sıradan çıxarılır və ailə təməl prinsiplərini və tərbiyələrini müəyyənləşdirən çoxsaylı faktorlar ortaya çıxır. Əvvəla, ailə daxili münasibətlər sistemi Azərbaycanda cəmiyyətimizə də istirahat edib agresivdir. Agresiv münasibətlər sistemi var cəmiyyətdə. Araşdırma aparsanız, jurnalist araşdırması, bu proses haqqında rəy yazanların, mövqe bildirənlərin böyük əksəriyyətinin statusunda uşağın alına yazılan ifadənin çox el onların statusunda əksər zaman istifadə olunur. Bəli. Çox dəhşətli bir hal. Doğru deyirsiniz. Və əslində bizim sosial şəbəkədəki mövqelərimiz, yazılarımız, yanaşmalarımız həm də bizim bir tərbiyəvi xüsusiyyətimizi göstərir. İctimaiyyət arasında biz özümüzü necə aparırıq? Təəssüf ki, buna reaksiya verənlər özləri retorikalarında, leksikonlarında bu tipli sözlərdən çox ciddi şəkildə istifadə edirlər. Hansısa bir kitabda olmayan sözün baş hərfini yazıb yerinə ulduz işarəsi qoymaq heç nəyi dəyişmir. Hamı bilir ki, mahiyyəti, o sözün mahiyyəti nədən ibarətdir. Biz azadlığın təəssüflər olsun ki, mahiyyətini dərk etmədən azad olmaq istəyirik. Bizim üçün azadlıq istədiyimiz hər şeyi etmək və yaxud da istədiyimiz hər bir ifadəni istənilən formada deməkdir. Həm də kütləvi surətdə. Fərdi qaydada insanlar iki nəfər arasında, üç nəfər arasında və yaxud dostlar, dar məclislərdə hansı ifadələri, ritorikaları, zarafatları və yaxud da nəyisə seçirlərsə, bu onların şəxsi işləridir. Buna heç kim qarışa bilməz. Onlar bir-biri ilə istənilən formada danışa bilərlər. Lakin bir də ictimai dil deyilən anlayış var. Cəmiyyət dili deyilən anlayış var. Bu cəmiyyət dili anlayışı sənin ritorikandan da digərlərindən fərqlənməlidir və cəmiyyət bu cür tərbiyə olunmalıdır. Təəssüflər olsun ki, bu cür tərbiyə oluna bilmirik. Uşaqlarımızın aqressiv böyüməsinin səbəbi cəmiyyət problemləridir. Cəmiyyət problemləri ailələrə də sirayət edib, ailələrə də sirayət etməsinin nəticəsində də cəmiyyətin problemləri yaranır. O uşağın bütün həyatını, kiçicik bir həyatını öyrənməli olsaq, o aqressivlik edən uşağın, təzyiq göstərən uşağın həyatını araşdırsaq, görərik ki, nə qədər çatışmayan xüsusiyyətlər var. O çatışmayan xüsusiyyətlər hamısı bir-bir onun tərbiyəsinə, təliminə çox ciddi şəkildə təsir edir. Biz bu yerdən başlamalıyıq. Bizim birinci növbədə təlim, tərbiyə və ailə münasibətləri sistemində nələri etmək, nələri etməmək kimi bir anlayışlar olmalıdır. Biz bunları itiririk yavaş-yavaş. Özəlliklə, azadlığı bayaq təsadüfən qeyd etmədim. Biz biraz sosial şəbəkə azadlığı əldə etmişik. Biraz sosial şəbəkə azadlığı da çox təəssüflər olsun ki, insanların informasiyalara və yaxud da bütün videolara çıxışını təmin edib. Dünyada isə bu sosial şəbəkələr vasitəsilə insan tərbiyəsinə, əxlaqına, düşüncəsinə yaraşmayan nə qədər desəniz videolar var və bu da təbii ki, yeni yetmələrdə fərqli izlər buraxır. Əvvəlcə bunu tənzimləməyi bacarmalıyıq. Hansı linklər və yaxud da nələr efirlərə və yaxud da sosial şəbəkələrə yol aça bilərmi, biz onların durdurulma imkanlarını necə qiymətləndirməliyik. Mən demirəm ki, sosial şəbəkələri bağlayaq, mən deyirəm ki, əksinə bura düşən videoların filtrlənməsi məsələsində biz ciddi işləməliyik. Məsələn, Türkiyədə pornografik saytların və yaxud da buna bənzər demək ki, videoların yayılması Türkiyə daxilində qadağandı və bununla bağlı hökumət rəsmi mövqe qoyub ortalığa. Azərbaycanda bu var mı? Yoxdur. Azərbaycanda bildiyimə görə belə bir Rabitə və Texnologiya Rəqəmsal İnkişaf Nazirliyi belə bir şey qoymayıb. Bunları qoymaq lazımdır. Bundan başqa tutaq ki, TikTok istifadəçilərində siz yəqin ki, TikTok istifadəçilərinin, sosial şəbəkə istifadəçilərinin cəmiyyətə ünvanlanan müraciətlərindən tutmuş şəxsi hərəkətlərinə və yaxud da apardıqları orada müzakirə mövzularına diqqət etmişsiniz. Bu insan tərbiyəsinə və yaxud da insan düşüncəsinə zidd olan nə qədər elementlər var orada. Siz elə bilirsiniz ki, bizim efirlərdə, Azərbaycan televiziyalarında,
gedən demək verilişlərin böyük əksəriyyətinin buna aidiyyəti yoxdur mu? Baxın, çox elementar uşaq düşüncəsi, uşaq yaddaşı və yaxud da uşağın gizli qalan məqamlara maraqları var. Hər gün efirlərdə, Azərbaycan efirlərində uşaqların tərbiyəsi ilə bağlı və onların tərbiyəsini pozan o qədər elementlər çıxılır. Kim arvadına necə xəyanət elədi, kim ərinə necə xəyanət elədi, kim harada qoydu, qaçdı, kimin başına nə gəldi, filan oldu, öldürülənlər və s. Bütün bunlar hamısı onsuz da psixikası zəif olan və ya valideyn nəzarətindən kənarda qalan uşaqların böyük əksəriyyətinə çox ciddi şəkildə təsir edir və bütün bunlarda nəticə itibarilə gəlib sonda bu cür əhmətlərin və yaxud da bu cür uşaqların yetişməsinə səbəb olur. Biz tərbiyəni tapmalıyıq və tərbiyə bir elementlə olmur. Və yenə deyirəm, məktəb direktorunun müsahibəsinə baxdım mən, çoxları məktəb direktorunu qınayır. Əvvəla məktəb direktoru deyir, biz onu soruşdurduq, ondan sual verdik, o dedi ki, biz zarafat eləmişik öz aramızda. Və günah keçisi kimi məktəb direktorunu tapırlar, günah keçisi kimi müəllimi tapırlar. Müəllim məktəbdə bir uşağın ki, təməl tərbiyələri körlanıb, ailədən gələn tərbiyə körlanıb, nə edə bilər ona? Heç bir şey edə bilməz. Bir məsələ də var ki, İqbal bəy, indi artıq müəllimləri də hörmətdən salıblar. Məsələn, əvvəllər mən öz vaxtımızdan deyirəm də, bizim vaxtımızda müəllimdən bir qorxu var idi. Uşaqlar var idi ki, valideynlər elə çəkinmirdi, müəllimdən çəkinmirdi. Anlayıram, amma çəkinmək, qorxmaq... Uşaqlar söz deyə bilmir ki, müəllimi şikayət edirlər. Çəkinmək, qorxmaq tərbiyə metodu deyil. Çəkinmək, qorxmaq əslində bu cür prinsiplərə gətirib çıxarır. Mən sizə əmin edirəm ki, o uşaqları evdə qorxmadan, çəkinmədən insan kimi tərbiyə edib sevginin nə olduğunu aşılamış olsaydılar, o uşaq ömründə elə bir şey eləməzdi. Onun üçün qadağalar və yaxud da aşırı olmayan, qadağası olmayan bütün imkanların yaradılması gətirir çıxarır ora. Hər bir şeydə bəlli bir sərhədlər olmalıdır, bir qırmızı xətlər olmalıdır. O qırmızı xətlərin çərçivəsində də uşaq tərbiyə olunmalıdır. Biz digər canlılarda şuurumuzla fərqlənirik. Əgər bizim şuura ehtiyacımız olmasaydı və ya tərbiyələnməyə və ya yaş keçdikcə bizim böyüməyə və cəmiyyətdən qazandıqlarımız olmasaydı, biz də elə anadan olan kimi yeriyərdik, özümüzə yemək tapardıq və yaşayardıq. Siz görürsünüz ki, bizi digər şuurlardan, digər canlılardan fərqləndirən bir element var. Biz zaman-zaman böyüyürük, yaş olaraq böyüyürük. Çünki bizim şuurumuz bizim böyüməyimizlə, bizim yaşımızla eyni dərəcədə böyüyür, bəlli bir yaşa çatır. Bu uşaqlardan əgər aşağı yaş dönəmində tərbiyələr düzgün, tərbiyə metodları düzgün tətbiq olunmursa, ailədə fərqli münasibətlər sistemi görürsə, ailə tərbiyəsində ayrı keyfiyyətləri görürsə, məsələn, mən demək istəmirəm, bunlar hamısı ittiham kimi səslənir, amma ailə haqqında da müxtəlif versiyalar irəli sürdülər sosial şəbəkələrdə, kütləvi informasiya vasitələrində. Bütün bunlar təbii ki, uşağın tərbiyəsində ciddi şəkildə rol oynayır. Ciddi şəkildə pozur onun üçün qadağa olmur. Qadağa nədir? Azadlığın birinci şərti qadağadır. Azadlıq odur ki, sənin hüquqların başlayan yerdə mən öz hüquqlarımdan keçə bilim, öz hüquqlarımı qadağa qoyum, öz hüquqlarımın qarşısını ala bilim. Yox, mən sənin hüquqların başlayan yerdə öz hüquqlarımı da davam etdirsəm, mən mütləq sənin haqqına girəcəm, mütləq sənin haqqından alacaq. Ona görə də azadlığın genəl mənada tərifi budur, həm də azadlıq genəl mənada budur ki, başqalarının hüquqları başlayan yerdə öz hüquqlarını qısıtlayan, öz hüquqlarından keçən insan əslində azad insandır. Yəni, özünə dinimiz nəfsdə dur anlayışını nəyə görə deyib, nəfsimizə dur demək nədir? Nəfs təkcə yemək deyil, nəfs təkcə şəhvətis deyil, nəfs həm də düşüncədə və fikirdə o azadlığın hamısında zorakılıq nəfsi də var, yemək nəfsi də var, içmək nəfsi də var, narkotika nəfsi də var, hər bir şey. Bütün bunların hamısına dinimiz də deyir, dur deyir. Çox təəssüflər olsun ki, bu cür tərbiyə metodlarını ailə daxilində təşviq etməyəndə, təbliğ etməyəndə və uşaqlar bu şəkildə olmayanda çox başı pozuq gəncliyə yeni yetmələrə rast gəlir. Amma məktəbdən bunu gözləmək doğru deyil. Məktəbin bunun üçün ştatı yox. Məktəbdə bu sahə üzrə müəllim yox. Gündə bir saat bu sahə üzrə dərs keçmir ki, fizika müəllimin dərsi fizika dərsini keçmək. Tarix müəllim də tarix dərsini keçir. Onun tərbiyələndirmək kimi bir vəzifəsi üzərində yoxdur. O təhsil məsələsini indi ikinci yəni
verilişimizin ikinci hissəsində sizin geniş müzakirə eləyəcəyik o təkliflərinizi. Məsələn, bax, sosial şəbəkələrə toxundunuz. Bu, mən elə özümdən deyirəm də. O vaxt, mən artıq orta məktəbi qutaranda bütün dünya ədəbiyyatını oxuyub qutarmışdım. Çünki sosial şəbəkə yox idi, televizor o qədər yox idi, ancaq biz kitab oxuyurduq. İndi həqiqətən də bu sosial şəbəkələrin bir tərəfdən də bizim həyatımızda bu mənfi tərəfi də budur ki, artıq indiki uşaqlar telefondan oynayırlar, iqra oynayırlar, kitaba maraqları ölüb. Bu çox doğru təklif elədiniz ki, hansısa bir filtrasiyalar qoyulmalıdır. Tətbiq olunmalıdır, özəlliklə tətbiq olunmalıdır, valideynlər də bilməlidir. Bəlkə yaş qrupu üzrə filtrasiya qoyulmalıdır, telefonlar alınarkən kimin adına alınırsa, kim istifadə edəcəksə, bununla bağlı filtrasiyalar qoyulmalıdır. Yəni, bu nəhayətdə olmalıdır. Biz qəbul etsək də, etməsək də, 3 yaşından tutmuş uşaqlar əlində telefon oynadır. Bəli. Bəlkə atanın, ananın telefon bəli, atanın, ananın telefonunu oynadır. Bəlkə hətta 3 yaşlı uşağın psixikasına, düşüncəsinə təsir edən hər hansı bir videoya baxılıb orada. Fərqi yoxdur ki, insandır da hər şeyə baxa bilər. Bəlkə ona baxılıb, o da təsadüfən keçid edə bilər ona və yaxud da başqa bir şeylərə. Bütün bunların hamısına diqqət etmək lazımdır və yenə deyirəm, bunun, mən demirəm sosial şəbəkələr bağlansın. Sosial şəbəkələr yeni dünyada informasiya mənbəyidir və informasiya məskəni kimi istifadə olunur oradan. Bunu bağlamaq yox, əksinə bunu təkmilləşdirmək və filtrasiya sisteminə keçidi təmin etmək lazımdır ki, biz necə TikTokda tutaq ki, bu cür həm də vətəndaşların da məsuliyyəti tutaq ki, çığırıb bağırmaqla orada eybəcər özünü hala salmaqla və yaxud da nə ilə TikTokdan istifadə olunursa, bu IP-lər məlum IP-lərdir və həmin şəxslərin də istifadə etdiyi. Bunu dövlət qapada da bilər. Necə ki, mərkəzdən biz yazdığımız hər hansı, erməniyə aid yazdığımız hər hansı bir iki statusdan sonra bizi bir aylıq bloka salır Facebook şəbəkəsi və yaxud da digər şəbəkələr. Rabitə İnformasiya Texnologiyaları Nazirliyində də bu şəkildə, amma yenə deyirəm, bundan siyasi məqsədlər üçün istifadə etmək, siyasətçinin və s. yox, məhz bu şəkil üzrə, bundan biraz bağlı da, qərar qəbul etmək biraz lazımdır. Biraz da İqbal Bey, valideynlər mənə belə gəlir ki, siz doğru toxundunuz o məsələyə, valideynlər də məsuliyyətli olmalıdırlar. Bax, bir söz var idi, bilmirəm kimin sözü idi, demiş ki, biz valideynlərimizin sözünə qulaq asan axırıncı nəsil, evlatlarımızın sözünə qulaq asan birinci nəsilik. Yəni, indiki nəsildən, bizim nəsildən danışıram. Valideynlər də məsuliyyətli olmalıdır. Valideyn telefonu uşağın əlinə verəndə baxın, necə olmalıdır? Yenə deyirəm, əvvəlcə bu oyuncaq kimi gəlir, sonraki mərhələdə artıq vərdiş kimi gəlir və sonraki mərhələdə tələbat kimi gəlir. Uşaq məktəbə gedir, əlaqə saxlamaq üçün, haradasan, necəsən, valideyn narahatdır, yerini bildirmək üçün. Sonraki mərhələdə daha çox dərs oxumağın yollarını axtarırlar orada. Əlaqələr qrupu olur, WhatsApp qrupu olur, nə bilim, Telegram qrupu olur, ondan istifadə edir və beləcə vərdişə çevrilir. Burada valideyn telefondan istifadə, telefonsuz mümkün deyil, bunu qəbul etmək lazımdır. Amma telefondan normal istifadənin yolunu və metodunu, valideyn çox çətindir. Mən sizə burada nəzarət etdim, heç bir şey, hər şey qaydasındadır. Siz çıxdınız bayırda, internet şəbəkəsi var. İnternet şəbəkəsində girdin, sonra da çox rahatçı onlar da bizdən çox yaxşı bildilər. Bütün sistemi təmizlədilər. Valideynin heç nədən xəbəri yoxdur. Yazdığı WhatsApp statuslarında pozdu və yaxud da WhatsApp-da yazışmalarında pozdu. İki tərəfdə pozdu, həm də sonra da təmizlədi. Ümumiyyətlə yazışma olmayıb. Və yaxud da baxdığı linklərin hamısını pozdu. O linklər də qalmadı və s. Valideyn necə nəzarət edəyəmlər? Valideyn evdə o uşağı tərbiyəsi ilə. Baxın. Tərbiyə ilə məşğul olmaq üçün yenə deyirəm, dəyərlər sistemi, cəmiyyət üçün dəyərlər sistemi normal olmalıdır. O dəyərlər sistemi bugün pozulub əslində. Bunun sosial vəziyyətin ağırlığından dolayı da dəyərlər sisteminin pozulması var. Ailə məişət zəminində olan da, azadlığı düzgün dərk etməyərək dəyərlər sistemini pozanlar da var. Cəmiyyətdəki yerini və rolunu düzgün dərk etmədən də pozulan sistemlər var. Bilirsiniz, bu işlər çox bugün qəlizdir. Məsələn, Azərbaycanın bugün səhnə mədəniyyətinə baxsanız, 90% səhnə mədəniyyəti Azərbaycanda kifayət qədər bərbad, həm görkəm nöqteyi nəzərindən, həm sənət nöqteyi nəzərindən olduqca bərbad bir vəziyyətdədir. Amma ən yaxşı yaşayan insanlar bu qrupdan olan insanlardır, tutaq ki. Siz bir dəfə demişdiniz də, bir ağız Qarabağ üçün oxuyan. Bəli, oxuyan Qarabağ üçün şəhid olandan daha yaxşı yaşayıb.
Yəni, məsələnin mahiyyəti ondadır ki, belə olanda cəmiyyətin nümunə götürə biləcəyi yerlər olur. Cəmiyyətin nümunə götürə biləcəyi yerlər doğru olmayanda cəmiyyət tərbiyə etmək mümkün deyil. Tərbiyə sözlə olmur təkcə. Cəmiyyətdə tərbiyə nümunələrlə olur. Rüşvətxorluq varsa, korrupsiya varsa, qeyri-qanuni hərəkətlər varsa, həyatını düzgün müəyyən etməyən və yaxud da fərqli yerdən sənətə gəlib, sənətkar kimi ad çıxarıb, özü, ailəsi, fərqli mədəniyyət, fərqli dəyərlər üzərində yaşayıb, həm də daha yaxşı yaşayıb, həm də daha yaxşı hörmətli olan adamlar varsa, sən övlad tərbiyə edə bilməzsən, çox çətindir. Övladı tərbiyə etmək üçün cəmiyyətin nümunələri fərqli olmalıdır. Görməlidir ki, insan oxudu, oxumağının biliyinin nəticəsində gəldi bir yerlərə çatdı, varlı insan oldu, məmur oldu, yaxşı hörmətli cəmiyyət oldu. Nə dəyişdi cəmiyyətin... bu cəmiyyəti? Bax, elə səhnədən danışırıq. O səhnədən ki, bu səhnənin Rubaba Muradovası var idi, Şövkət Ələkbəri var, Rəşid Behbudov. Onların da hər birinin şəxsi həyatı var idi, amma o cəmiyyətə maraqlı deyildi, cəmiyyət şəxsi həyat, bilmirdi. Şəxsi həyat daşınmırdı. Bugün şəxsi həyat daha çox sosial şəbəkələr və yaxud da açıq informasiyalar vasitəsilə cəmiyyətə daşınır və ən başlıcası efirlərə daşınır. Əgər bu adamların geyimi, bu adamların oxuduğu mahnıların bayağı və bayağı olub samballı olmasına uyğun olaraq efir formalaşdırmaq mümkün olsaydı, təbii ki, onlar özlərinə bir çəki düzən verərdilər. Amma kimin hansı mahnısı varsa və yaxud da həyat tərzi varsa, o həyat tərzini efir vasitəsilə cəmiyyətə daşıyır, sosial şəbəkə vasitəsilə daşıyır və bu çox yaxşı bir şeymiş kimi daşıyır. Bu çox yaxşı bir, mən belə yaşayıram. Sən belə yaşayırsan, bağışda, amma cəmiyyət qarşısına mən səni bu şəkildə televiziya vasitəsilə çıxardıb təbliğ edə bilmərəm. Bu yaxşı yaşayış deyil. Mən sənin şəxsi həyatına qarışmıram. Şəxsi həyatını kənarda yaşa. Amma bu yerə daşımayacaqsan. Bu yerdən cəmiyyətə siqnallar verməyəcəksən. Çox təəssüflər olsun ki, hər gün onlar efirlərə daşınır. Hər gün efirlər vasitəsilə biraz da desək, hətta üzərinə getsələr belə təbliğ olunurlar. Dəhşətli dərəcədə təbliğ olunur. Kim bunları efirə daşıyır? Azərbaycanın efir siyasətini kim müəyyənləşdirirsə, efir siyasətində buna qadağalar olmalıdır, bilirsinizmi? Azərbaycan efirində ciddi bir mövzu görmüşsünüzmü müzakirə olunan? Görməmişsiniz. Yoxdur ciddi bir məsələ müzakirə. Hə, hakimiyyət bu məsələdə çox təəssüflər olsun ki, ciddi mövzuların efirə gəlməsində bir xətt qoyub. Qoymur, daha ciddi talk show-lar təşkil olunsun. Sosial vəziyyətdən, ədəbiyyatdan, məktəbdən, problemlərdən, bunlardan danışılsın. Nə olur? Onda məcburdur, aparıcı da. Şov düzəldir. Azərbaycan efir məkanında hansı jurnalisti tanıyırsınızsa, hamısı şov aparıcısı. Ciddi bir dənə efir aparıcısı qalmayıb artıq. Yoxdur. Və belə olan təqdirdə də, təbii ki, nümunələr, cəmiyyətə verilən nümunələr bundan da. Yenə deyirəm, şəxsləşdirmək istəmirəm, fərdləşdirmək istəmirəm, adlar da çəkmək istəmirəm. Amma siz geyim nümunələrini görmürsünüzmü? O geyim nümunəsi ilə xalq artisti olanlar, o geyim nümunəsi ilə toyların ən yaxşı aparıcıları və yaxud da ən bahalı aparıcıları olanlar, toyda yaxşı pul qazananlar, cəmiyyətdə ən yaxşı hörmət olunanlar, hətta prezident tədbirlərində oxuyanlar, sizcə digərlər üçün nümunə deyil. Niyə mən nümunə olum və ya siz nümunə olasınız? Nümunə onlardır. Onların nümunəçiliyi isə bu cür övladların yetişməsinə təsir göstərir. Təkcə valideynin də günahı deyil bu. Valideyn də övladını bir yerə qədər qısıtlaya bilir, bir yerə qədər qarşısına sədd çəkə bilir. Amma bəlli bir yerdən sonra təbii ki, övlad da fərqli şeylər istəyir. Valideynin də, valideynindən də almaq istədiklərini alır. Uşağın bir təsəvvürü var, hətta ən yaxşı halda bir 25 yaşına qədər, ailə qurana qədər ki, dünyaya yatırmışsınız, yaşadın, mən də istəyirəm, filan kəsim var, mənim niyə yoxdur, filan kəs bunu edirsə, mən niyə etmirəm və s. Bunu da biz əksər ailələrdə, həm də yeniyetmə psixologiyasında biz bunu dəfələrlə hiss edirik, var cəmiyyətimizin umumi halında budur. Yaxşı, cəmiyyətin göstərdiyi nümunələr nədən ibarətdir? Olsa-olsa məmur öz başınalığıdır, rüşvətxorluqdur. Korrupsiyadır, məhkəmədəki qeyri-sabit və qeyri-azad mühit, sifarişli polisdə olan, digər strukturlarda olan, bir də ortada olan müğənnilər. Nə olmaq istəyir Azərbaycan vətəndaşlarının böyük eksi? Bu sistemdə işləmək istəyir ya, ya da show biznes aləminə. Siz baxın, show biznes aləmində bugün nə qədər oxuyanlar var ki, böyük əksəriyyətinin ümumiyyətlə səsaidiyyəti yoxdur.
Ham herkes bir diski götürür, çox təəssüflər olsun ki, adamlar bir diski götürür, bütün texnikanın imkanlarından istifadə edib bir səs düzəldirlər. Gedir toyda da onu qoyur, mikrofonu da alır alına, ağzını açır yumur, 10.000, 15.000, 5.000, 8.000 alır bir toya. Bəzən bir gündə iki toya gedir. Bu isə bir samballı və normal, əxlaqı və düşüncəsi, tərbiyəsi və cəmiyyətə baxışı normal olan bir adamın 5 aylıq, 6 aylıq, 7 aylıq, bəzən 1 illik maaşına bərabər. Bəli, haqlısınız. Bəs onda o uşaq necə tərbiyə olunsun? O da elə tərbiyə olunmaq istəyəcək. Çünki tələbatları, yaşamaq istədikləri şeylər fərqli bir şeydir. Ona görə də burada faciə kimi baxdığımız şeyin özünün çıxış yollarını fərqli görməliyik. Fərqli görməliyik. Dəyərli izləyicilər, yayımımızı bəyənib paylaşın ki, daha çox şəxsə çatsın. İqbal bəy, gələk təhsil sistemimizə. Məsələn, əvvəllər orta məktəblərdə gerçəkdən bir dərs keçirdilər. Uşaqlar dərs alırdılar. Və sonuncu siniflərdə, 9-cu sinifdən sonra universitetə hazırlaşmaq üçün imkanı olan adamlar müəllim yanına gedərdi, olmayanlar da elə o dərsdə oxuduqları dərslərdən universitetə imtihan verib qəbul olardılar. Amma indi artıq elə bir təhsil sistemi yaradıblar ki, birinci sinifdən uşaqlar repetitor yanına gelir. Bax, bu problem ki, bu ölkəni hara aparır? Axı, bu təhsil bu ölkənin, bir ölkənin bel sütunlarından biridir. 7 fevral seçkilərindən sonra mənim bir yazım çıxmışdı sosial şəbəkələrdəki. Yeni dönəm başlayıb və indi artıq siyasi partiyalarda proqram partiyasına çevrilməlidirlər və bu proqram partiyası kimi də cəmiyyətə mesajlar verməlidirlər ki, mən hansı sahənin problemlərini necə görürəm və partiya olaraq necə həll etmək istəyirəm. Ümid Partiyası bu kampaniyaya başlayıb artıq, bilirsiniz ki, bundan əvvəl təhsil haqqında vermişdik, sonra konstitusiyada edəcəyimiz dəyişikliklərlə bağlı verdik. Yəqin ki, yaxın zamanlarda artıq seçki məcəlləsinə verəcəyimiz dəyişikliklər səhiyyə haqqında, sosial siyasət haqqında, milli təhlükəsizlik, ekoloji və s. problemlər haqqında da Ümid Partiyasının proqramının sahələr üzrə qısa xülasəsini təqdim edəcəyik. Təhsildə məsuliyyət edib. Təhsildə məsuliyyət etdiyinə görə müəllimlər pul qazanmaq üçün çalışırlar. Əvvəla, müəllimin maaşı aşağıdır. Müəllimin maaşı yüksəldilməlidir. İkincisi isə müəllim məsuliyyətini hiss etməlidir. Biz məsuliyyətini hiss etmək üçün, məsələn, müəllimlərin indi məsuliyyətini hiss etməsi üçün Təhsil Nazirliyi Dövlət İmtihan Mərkəzi vasitəsilə nə edir? Test müəyyən edir. Və o testdə müəllimlər suallara cavab verir və 50 baldan yuxarı toplayanlar, səhv etmirəmsə, artıq işlərinə davam edə bilirlər və o topladıqları bala uyğun da həm də maaş alırlar. İndi sual deyirəm, müəllimlik, pedagoji fəaliyyət təkcə hansısa məsələni misalı həll etməklə mi bağlıdır? Yox. Adam var ki, o məsələni misalını kifayət qədər ciddi həll edir, kifayət qədər gözəl və bacarıqlı həll edir, lakin onun şagirdlə ünsiyyət, fikirlərini və biliklərini çatdırılmaq, pedagoji metodlardan istifadə etmək imkanları sıfıra bərabərdir. Bəs onda nə olsun? Sən ki, onun kağız üzərində pedagoji imkanlarını ölçüb biçə bilmədin. Biz təklif etmişdik ki, müəllimlər bu şəkildə qiymətləndirilməsin. Şagirdlərin hər ilin sonunda Dövlət İmtihan Mərkəzi vasitəsinin keçdikləri fənlə bağlı qiymətləndirilməsi olsun. Ümumi suallar verilsin Dövlət İmtihan Mərkəzi. Müəllim öz biliyini özü yoxlamasın. Müəllim verdiyi biliyi yoxlamasın, Dövlət İmtihan Mərkəzi yoxlasın ki, bu müəllimin bu auditoriyaya verdiyi bilik nə qədərdir? Təhsil mənimsəmə səviyyəsi nə qədərdir? Bu şagirdlər necə oxuyur? Və biz təklif etmişdik ki, belə olan təqdirdə müəllimlər üçün orta bal toplasın. Biz orada ballar müəyyənləşdirmişik. 85-100 bal əlaçıdır, 75-85 bal yaxşı oxuyanlardır, 64-75-74 bal isə kafı oxuyanlardır. Ondan aşağı oxuyanlar isə təbii ki, 65-4-dən aşağı 65-dən aşağı bal toplayanlar isə təbii ki, çox zəif oxuyanlardır. Biz təklif etmişdik ki, bir sinifin məsələn, tarix müəllimidir. Bir sinifin ortalama balı 75-dir. Müəllimdən əmək müqaviləsi davam edir. Yox, 75-dən aşağıdırsa bir müəllimin, bir sinifdə müəllimin balı. Müəllim bir il xəbərdarlıq edilir. Əgər 10 vahid aşağıdırsa. Yox, 20 vahid aşağıdırsa, ümumiyyətlə o müəllimdən əmək müqaviləsindən yəni 65-dirsə. 65-dirsə, bir il xəbərdarlıq edilməklə əmək müqaviləsi bağlanır. 55-dirsə isə ümumiyyətlə xəbərdarlıq 65-dən aşağıdırsa, ümumiyyətlə müqavilə bağlanmır. Demək ki, sən auditoriyanı öyrədə bilmirsən. Bəli. Auditoriyanın balı göstərilən nəticələr olduqca aşağıdır. Mənimsəmə faktı olduqca aşağıdır. Ümumi toplanır. Məsələn, 20 sinifdə 20 şagird var. 20 şagirdin 5-i 90 bal toplayıb. Bu toplanır.
5 nəfərin 90 balı, 450 balı. 10 nəfəri toplanıb, toplayıb, tutaq ki, orta hesabına 70 bal, 700 bal da bu üstünə gəlir. Olur 1150 bal. 5 nəfər isə tutaq ki, 55 bal toplayıb. Bu da 5 nəfərin 55 balı da 275 bal da bu üstünə gəlir. Olur tutaq ki, 1400'e yaxın bal. 1400 bölünür 20'ye. 70 neçə bal edir? Müəllimlə əmək müqaviləsi bağlanır. Yox, aşağıdırsa, müəllimə xəbərdarlıq edir ki, 65'e qədərdirsə, sizin məsuliyyətinizi dərk edin. O müəllim repetitorluğa qaçmayacaq onda. Amma maaşını da mütləq yüksək. Maaşı yüksək olmalı. Mütləq. Və onda müəllim auditoriyada, müəllimlər var, auditoriyada dərs demək marağında deyirlər sinifdə. Onlar üçün daha maraqlıdır ki, sinifin keyfiyyəti aşağı olsun, onun evinə gəlsinlər, evində hazırlaşdırsın həmin uşaqları. Seçir içərisindən 5, 7, 8 nəfəri. Çox savadlı müəllimdir. Sinifi başdan 7 yola verir. Bəli. Sən indi elədir. 45 dəqiqəlik. Axşam da gəlir evində, onları yaxşı da hazırlaşsın. 7 nəfəri deyirlər, filan kəs əla müəllim. Bəs filan kəsin əla müəllim olduğu auditoriyada niyə yedir? Çünki müəllim fərq qoyur artıq. Başa düşür ki, onun imkanları olduqca aşağıdır. Bunun imkanları yüksəkdir. İmkanı yüksək olanları seçir, onları hazırlaşdırır, özünə də pul qazanır, repetitorluq edərək, həm də demək adını yüksəldir, yaxşı müəllim. Kəsmək lazımdır bunu. Orta bal nədirsə, sinifdə onu verəcəksin. O balı toplayacaq. Və biz təhsil sistemində fərqli bir şeyləri nəzərdə tutmuşuq. Dünyanın hər yerində də bu var, təkcə Azərbaycan üçün nəzərdə tutmuşuq. Məsələn, nələri təklif? Məsələn, təklif edirik ki, ali məktəblərə qəbul imtahanları yığışdırılsın. Həm mən oxudum sizin o təkliflərdən. Bəli. Onun belə məktəb imtahanları. Bəli, məktəb imtahanlarında 85-100 bal arası toplayanlar ixtisas seçimi, bir ixtisas seçimi üzrə. Yalnız bir. Niyə bir? Bu qədər uşaqlarla, abituriyentlərlə rastlaşırsınız. Mən hüquqşünas olmaq istəyirdim, tarixçi oldum. Həkim olmaq istəyirdim, biolog oldum. Nə bilim, gəldim, bura düşdüm. Adam var, dadəni bilmir, ayrı yazılır, yoxsa birləşik yazılır, jurnalistə gedib düşüb. Jurnalist bəy, bəli. Çox yəni, saylı var belə. Çox saylı belə uşaq. Peşəni sevmədən, peşənin vurğunu olmadan, sən orada yaxşı mütəxəssis ola bilməzsən, sən peşəkar kadr ola bilməzsən. Bizim peşəkarlığımızı aşağı salan faktorlardan biri də onlarla İxtisası yazıb, hansı birinə düşürəm məsələsidir. Bir ixtisas seçilməlidir. 85-100 bal toplayanlar bir ixtisas üzrə müsabiqəyə buraxılır. Gəlir, məsələn, hüquqşünaslıq ixtisası üzrə Bakı Dövlət Universitetinin 75 yeri var. 75 yerdə müsabiqəyə daxil olurlar. Ən yüksək bal toplayan 75 nəfər daxil olur. Digərləri düşür konkursa. Sovet dönəmində də belə idi təhsil. İndi Amerikada da belədir, digərlərində də. TOEFL üzrə və yaxud da SAT üzrə bal toplayırlar. Hamı göndərir, müsabiqədə iştirak edir, amma deyir, bağışlı, sən seçilmədin, çünki səndən daha üstün balda olanlar olur. Çox normal da bir şeydir. İndi, İqbal bəy, burada o rüşvətin kökünü kəsmədən bunu etməyini... Çox rahat, rüşvətə ehtiyac yoxdur burada. Bütün 85-100 balı müəyyənləşdirən, tədris elektron sistemlə. Elektron sistemlə dövlət imtahan mərkəzi müəyyənləşdirir. Yox, mən o konkursu deyirəm, müsabiqəni deyirəm. Konkurs da açıq olacaq. Hamı verəcək, hamının balı atistat balı, hamının da atistatı yerləşdiriləcək. O atistatın balı var orada. Nə var ki burada? Nədən qorxuruq ki biz onu? Onu da yerləşdirin oraya, hamı görsün. Görsün ki, bunun atistatının orta balı 90-dır, bu qalıb qıraqda 89 olan keçib. Tədrisdə güzəştlər sistemi deyilən sistem olmamalıdır. Bəli, tamamilə haqlısınız. Tədrisdə güzəşt. 84, 65-84 bal toplayanlar orta ixtisas məktəblərinə, yəni kollecilərə, texnikumlara yenə də imtihansız müsabiqə yolundan iştirak edirlər. Bir ixtisas üzrə keçənlər keçir. 65-dən aşağı toplayanlar peşə təhsilini seçməkdə sərbəstdirlər, imtihansız. Amma hər kəsin ali təhsil almaq hüququ var. Bundan əlavə dövlət imtihan mərkəzi imtihan keçirdir. Məsələn, hüquq fakültəsi üzrə mən gedirəm, düşə bilmədim pulsuza. Bu dövlətin pulsuz sənə yaratdığı şərait. Bir şansdır. Bir şansdır. Çünki hər kəsin bir dəfə dövlət tərəfindən pulsuz təhsil almaq imkanı olmalıdır və o da qanundan bu şəkildə tənzimlənir, müsabiqə edir. Mən gəlirəm, deyirəm ki, mən
ola bilər ki, mənim 84 bal toplamışdım, 85 deyildi. Amma mən 84 balından yaxşı hazırlaşmışam və imtihan verim. Sənin 85-100 balının ekvivalenti müəyyən olunmalıdır. Daha tələbə qəbul üzrə dövlət komissiyası imtihan veriləndən sonra keçid balını və müsabiqə balını bu qədər aşağı salıram anlayışı olmamalıdır. Yazmalıdır Bakı Dövlət Universitetinin hüquq fakültəsi. Keçid balı 625. 624 toplayan adam müsabiqəyə buraxılmır. Bu daha 300 olmamalıdır. Çünki bundan əvvəl axı 85-100 ilə keçənlər qəbul olub bura. Hətta orada müsabiqəyədən keçməyənlər olub. 625-dən yuxarı toplayanlar yenə də həmin müsabiqə qaydasında hüquqşünaslıq ixtisasına yiyənlər və yaxud da özəl ali məktəblərə qəbul olunurlar. Bu qəbul şərtləridir. Bu imtahanlar əvvəlcə 9-10-11-ci siniflərdə keçirilib 3 ilin. Növbəti mərhələlərdə isə artıq 5-ci sinifdən, yəni ibtidai sinifi bitirəndən sonra ardıcıl hər ilin sonunda Dövlət İmtahan Mərkəzi tərəfindən vahid proqram çərçivəsində keçirilməlidir. Tədris edilən fənlərin fəlsəfəsi və mahiyyəti dəyişməlidir bütövlükdə. Ali Təhsil, Elm və Təhsil Nazirliyi, bu sahəyə cavabdeh olan Ali Təhsil və Elm sahəsinə cavabdeh olan şəxslər bilməlidir ki, Nizaminin Xosrov və Şirinini əzbərləməklə və yaxud da onu oxumaqla ədəbiyyatçı olmaq olmaz. Ədəbiyyatın fəlsəfəsi nədir? Bu ədəbiyyat niyə tədris olunur? Bizim dönəmimizdə şeir əzbərlədirlər. Biz şeir niyə əzbərləməliyik ki? Şeir əzbərləməyin heç bir mahiyyəti yoxdur. Tədris olmalıdır. Tutaq ki, ədəbiyyat bölünməlidir. Və ən dəhşətli nədir bilirsiniz? Ən dəhşətli budur ki, ədəbiyyatımızın ən çətin dönəmi. Nizami, Nəsimi, Füzuli, Şah İsmail Xətai, Molla Pənah Vaqif. Ən aşağı siniflərdə tədris olunur. Müasir ədəbiyyat, yəni asan ədəbiyyat. Yuxarı siniflərdə. 11-ci sinifdə. Doğru. Təsəvvür edirsinizmi? Dünü gün müntəzirəm mən ki, bu pərgar nədir? Gümbədi, çərxi, fələk, gərdişi, dəvvar nədir? Günəşin qudsu nədən yer üzünə şöylə saçır? Ya bu bir məşələdə nur nədir, nar nədir? Bunu 8-ci sinif ədəbiyyatında keçirlər. 10-cu sinifdə də keçirlər ki, Təbrizim, Təbrizim, gözəl Təbrizim. Bəli. Nə deməkdir bu? Və yaxud Seyid Əzim Şirvani kimi Həmədan ölkəsində xud əlam vardı bir qəriyə xəlqi çox nadan bir rol qövmə qəhd olur, bağıran ki, qalırlar səfili sərgərdən. Üç sözün başa düşməyən ədəbiyyatı 8-də keçirilir. Gəlir. Tutaq ki, Xəlil Rzaoğlu Türkün başa düşülən şiirlərini 11-ci sinifdə keçirilir. Əvvəla bu şeiri bilib-bilməmək, ədəbiyyatı bilib-bilməmək demək deyil. Bunun mahiyyəti dəyişmək. Ədəbiyyat dövrlərə bölünməlidir və ədəbiyyatın fəlsəfəsi keçirilməlidir. Bu ədəbiyyat niyə yaranıb, hansı şəraitdə yaranıb, niyə ümumiyyətlə var? Oradan misallar göstərilməlidir sadəcə. Hər biri haqqında 1141-ci ildə Nizami Gəncəvi Gəncə şəhərində anadan olmuşdu. Hə, oxu, amma bu sual ola bilməz. Nizami nə vaxt anadan olub? Mən nə bilim nə vaxt anadan olub? Bunun ədəbiyyata nə aidiyyatı var? Bunun ədəbiyyatla bağlılığı var mı, yox mu? Tarixdə deyək ki, deyirsən ki, Çaldıran döyüşü nə vaxt olub və mahiyyəti nədir? O da təkcə tarixlə yox, filan vaxt olub. Onun hökmən sualında bir fəlsəfə olmalıdır. O vaxtdan xarakterizə olunan elementlər olmalıdır, tarixi bağlayan elementlər olmalıdır. Bunun fəlsəfəsini qoymalıdır ortalığa. Bu tədris olunmalıdır məktəblərdə. Daha iki şeir yazanın birinin şeirini əzbər saldı, oraya filan kəs yaxşı yazıb bunu. Nə deməkdir bu? Niyə? Başlamalıyıq folklordan, uşaq ədəbiyyatından, klasik ədəbiyyatdan, orta əsrlər ədəbiyyatından, müasir ədəbiyyatdan. Ardıcılıqla düzməlidirlər və bu ardıcılıqla gəlib çıxmalıdırlar. İndidən klasikaya getməlidirlər, klasikadan indiyə gəlməməlidirlər. Və elm, ən başlıcası. Azərbaycan elmi bərbat vəziyyətdir. Dəhşətli bir bərbat vəziyyətdir. Bəlkə Azərbaycan dünyada yeganə ölkələrdəndir ki, orada elmi iş müdafiə edənlər kifayət qədər pul xərcləyir. Halbuki dünyada elmini ortaya qoyan adamlar pul qazanır. Azərbaycanda qazanmırlar. Xərcləyirlər. Dövlət nəhayət ki, Elmlər Akademiyasının praktik sahələr üzrə
bölməlidir. Elmlər Akademiyası, tutaq ki, geologiya, mineralogiya, neft, bunlar bağlanmalıdır tutaq ki, neft şirkətinə. Sifarişləri neft şirkəti verməlidir. Bu institut praktik sahə üçün hansı elmi işlər görür? Ekologiya, mineral ehtiyatlar, nə bilim digərləri, ekologiya və təbii sərvətlər nazirinə bağlanmalıdır. Humanitar sahələr elm və təhsil nazirliyinə verilməlidir. Daha elmi rəhbərin hansı dövrü və kimi tədqiq edibsə, siyirməsindən bir elmi iş çıxardıb qarşısına qoymamalıdır ki, get sən də bunu elə. Elm və təhsil naziri sifariş verilməlidir. Ədəbiyyatımın bu dönəmi tədris olunmuyor və yaxud da tədqiq olunmuyor. Məsələn, tutaq ki, Həsən oğlunun Azərbaycan ədəbiyyatındakı yeri və yaxud da Qətran Təbrizinin Azərbaycan ədəbiyyatındakı yeri tədqiq olunmuyor. Bu il üçün ədəbiyyata 5 sifariş var elm təhsil nazirliyinin. Və bunun üçün 100 min manat fonda pul ayrılır. Bəli. Adamlar müdafiə edəcəksə, araşdırmaları qoyacaqlarsa və s. bunların elmində hamısı inkişaf elmində inkişaf və həm də dövlətin sifarişli elmi olacaq və bizim tariximizin, ədəbiyyatımızın praktik sahədə isə bayaq qeyd etdiyim sahələr üzrə isə sahələrin konkret olaraq inkişafını təmin etmək mümkün olacaq. Daha yazıq gündə elm adamında çıxar, ortada bir şey olmasın, onun elmə sərədə heç qalmır. Bugün Azərbaycan akademiklərinin tərcümə halına baxsan, onlarla kəşf ixtiralar var hər birində. Amma o ixtiranın və kəşfin birinin Azərbaycan iqtisadiyyatında, Azərbaycan sənayesində bir zərrə qədər yeri yoxdur. Böyük əksəriyyət. Nəyə lazımdır onda o ixtiralar? Patentləşmə, ixtira, kəşflə məşğul olan xüsusi idarəmiz var bizim. Bunlar hamısı laboratoriya mərkəzləşdirilmiş laboratoriya düzəlməlidir. O ixtira və kəşflərin praktikada nəyə mümkün olduğunu, daxili imkanlar hesabına mı, xaricə satılmaq hesabına mı, bunu araşdırmalıdır, qoymalıdır ortalığı və ondan sonra ona patent verməlidir. Yəni, elm tamamilə fərqli şəkildə inkişaf etməlidir. Universitetlərimiz, baxın, Slavyan Universiteti, Xarici Dillər Universiteti, Bakı Dövlət Universitetində Şərqşünaslıq Fakültəsi. Niyə? Dövlətin bu qədər dağınıq strukturu və pulu niyə bu qədər yerlərə sərf olunmalıdır? Niyə bunlar Dillər Universiteti tutaq ki, Dillər və Tərcümə Universiteti olmamalıdır? Bəlim, Slavyan dili yerli dildir. Xarici dillər ayrı dildir. Slovenum dilləri də xarici dillərdir. Bəli. Bunların hamısı birləşməlidir Dillər və Tərcümə Universitetində. Bir universitet, ştat vahidi, dövlətin büdcəsinə qənaət və s. hamısı birləşməlidir və təmərküzləşmiş qaydada bir şəkildə getməlidir. Və yaxud Texnik Universitet, Memarlıq və İnşaat Universiteti, Texnologiya Universiteti, Azərbaycan İqtisad Universiteti. Bunlar hamısı birləşməlidir maliyyə və iqtisadi texniki sahələr üzrə. Bir universitet. Hə, o universitetin tələbələri də çox olacaq, müəllim kontingenti də böyüyəcək, rəqabət də çox olacaq və hamı biləcək və bundan əlavə özəl universitetlərin proqramlarının təsdiq olunması və s. dövlət tərəfindən bilavasitə həyata keçirilməlidir. O cümlədən olimpiadalarda iştirak etmiş uşaqların birbaşa universitetlərə qəbul olunması üçün dövlətin xüsusi proqramı olmalıdır. Yetim evlərində böyüyən uşaqların cəmiyyətə inteqrasiyası üçün bizim yeri gəlmişkən konstitusiya layihəmizdə də o var. Yetim uşaqların cəmiyyətə inteqrasiyası dövlətin məsuliyyətidir. Onlar, baxın, 18 yaşına çatana qədər yaşayırlar, sonra itib gedirlər. Yoxdur. Bunun valideyni yox, heç bir şey yox. 18 yaşına qədər bir məktəbdə qaldı, sonra evi hardan alsın, harda yaşasın, necə yaşasın, niyə yaşasın, nəyə söykənərək yaşasın, heç nə yoxdur. Doğrudur. Dövlət bunun məsuliyyətini dərk etməlidir. Və yenə deyirəm, biz təhsilə bu şəkildə diqqət verməsək, məktəbə qədər məsələlərdə bizim özəlliklə təkliflərimiz var orada, məktəbə qədər uşaq müəssisələri. Orada nə necə olmaq? Məktəbə qədər uşaq müəssisələri birinci bələdiyyələrin strukturunda yaradılmalıdır və bazar qiymətləri ilə tənzimlənməlidir. Çünki bugün mövcud olan bazar qiymətləri çərçivəsində özəl bağçaların heç birində əksəriyyət insanlar uşaqlarını bağçalara göndərə bilmirlər. Əksəriyyət. Ona görə bələdiyyənin tərkibinə verilməlidir və qiymətlər də bələdiyyə və bazar münasibətləri çərçivəsində tənzimlənməlidir. İkinci dil məsələsinə diqqət edilməlidir. İstər ingilis dilində bağçı olsun, istər rus dilində olsun, istər Azərbaycan dilində olsun, istər fransız dilində olsun. Bağçılar üçün vahid proqram olmalıdır. Bura metodika düzgün işlənilməlidir. Bağçamızda biz rusiyalı, ingilis, nə bilim fransız yetişdirmirik, ay hörmətli. Bu sahə üzrə cavabdeh olan şəxslər. Biz
Fransız dili bilen Azerbaycanlı yetiştirmeliyiz. Biz İngiliz dili bilen Azerbaycanlı yetiştirmeliyiz. Rus dili bilen Azerbaycanlı yetiştirmeliyiz. Daha Fransızca bunlar, düşünen yok. Bəli. Biz bütün bunların hamısını Fransız kimi düşünen. Fransız kimi. Bunun hamısı məktəbdə həll olunmalıdır və proqramlar bilirsiniz, Nizami Gəncəvi haqqında məlumatı Fransızca ala bilər. Mən demirəm ki, Mapassonu tanımasın tutaq ki. Jules Verne'i tanımasın. Demirəm, yox tanısın. Bəli. Zaten o bizim ədəbiyyatda bir qol kimi sonradan tədris olunacaq. Avropa ədəbiyyatı kimi və yaxud da dünya ədəbiyyatı kimi. Amma bu Azərbaycanlı kimi büyüsün. Məktəblərdə dil məsələsi. Azərbaycan Konstitusiyasının konkret müddəası var. Məktəblərdə tədris Azərbaycan dilində keçirilir. Xarici dildə olanlar yalnız bələdiyyə və özəl məktəblər ola bilər. Xarici məktəblər, dillərin hamısı xarici dil səviyyəsindən o tərəfə keçməməlidir. Bütün fənlər xarici dildə tədris oluna bilməz Azərbaycanda. Yalnız özəl və yaxud da bələdiyyə məktəblərində ola bilər. Daha dövlət məktəblərində yox. Bu Azərbaycan Konstitusiyasının normasını pozmaqdır. Azərbaycan Konstitusiyasına zidd. Amma faktiki Rus sektorları var. Sektor ola bilməz. Dövlətin pulu hesabına başqa dövlətin dili məktəblərdə bütün sektor, sahələr üzrə tədris oluna bilməz. Yalnız xarici dil statusunda tədris oluna bilər. Yəni bütün bunların hamısı kifayət qədər ciddi faktorlardır və təhsil üzrə ciddi siyasi qərarlar qəbul etməyin zamanı. Niyə təhsildən başlayırıq? Bir təhsil bir millətin gələcəyinin təməl prinsipidir. Bir millətin gələcəyi təhsildən başqa heç nə ilə bağlı deyil. Təhsil və sağlamlıq. Bizim növbəti proqramımızın qısa xülasəsi səhiyyə üzrə də olacaq. Amma təhsil özəllikcə vacibdir. Biz elə bir coğrafiyada yerləşirik ki, təəssüflər olsun ki, sosial vəziyyətimizdən dolayı, dini inanclarımızdan, təriqət məzhəb davalarından, burada olan xarici maraqlardan dolayı, bura ideolojiləri transfer etmək istəyən kifayət qədər, transformasiya etmək istəyən kifayət qədər dövlətlər var. Və çox təəssüflər olsun ki, buna bəzən nail olurlar. Qorxumuz budur ki, marifsiz cəmiyyət cəhalətə doğru sürətlə sürüklənəcək və burada 70-ci illər İranının taleyi yaşana bilər. İslam inqilabı taleyi yaşana bilər. Çox təəssüflər olsun ki, hər kəsin içərisində bugün bir molla qiyafəti var. Molla düşüncəsi var. İnciməsin bunu, mollalarımız da inciməsin, digərləri də. Amma bu düşüncə ilə real molla düşüncəsinin arasında da fərq var. O molla düşüncəsi, mən xurafatı və cəhaləti özündə əks etdirən molla təfəkkürünü deyirəm. Haqlısın. Bizim kifayət qədər savadlı axundlarımız, din adamlarımız var, hamısına böyük hörmətim var. Amma molla düşüncəsində olan o təfəkkür çox təəssüf ki, bugün yeniyetmələrdən tutmuş məktəbə, hətta insanlarımızın böyük əksəriyyətinin artıq içində oturub və onu içərdən xurafata, cəhalətə doğru sürüklüyür. Ona görə də mütləq təhsilimiz dəyişməlidir və Azərbaycan dünyaya açılan, texnologiyaya açılan yeni bir nəsli yetişdirməyə məhkumdur. Çox sağ olun İqbal bəy. Çox teşekkür ederim. Və detallı açıqlamalarınız üçün və təklifləriniz də həqiqətən çox ciddi və gərəkli təkliflərdir. Azərbaycan üçün gərəkli təkliflərdir. İnanıram ki, bu təkliflər də hakimiyyət tərəfindən dəyərləndirilər və istifadə edilər. Belə əziz dostlar, dəyərli izləyicilər, daha bir verilişimizin sonuna gəldik. Sonda hər birinizdən xahiş edirəm ki, yayımımızı bəyənib paylaşın ki, daha çox şəxs tərəfindən izlənilə bilsin. Sağlıqla qalın. Zaur Qəriboğlu ilə siyasi reaksiya.